nöjd, jag tror att toppen. Raheem Sadohov. Raheem. Här var till innan, det här var till kanske kanske gällan tål, vilket är på Västlalland där. Raheem Sadohov. Här var till. Och till med Jeremy Meghan så snabbt. Adel Nariv. Snitt av den. Hemati'ye kapı karşısında ötürme uğursuz alındı. Değil olmadı. Hemati sağ çatı topa yener. Kıyamet Cafa boşluğuna açılır. Hemati bir kere merkezi dönüp geldi adam. Hemati hücumu devam ettirir. Hemati ve kayda pas var. Safaev. O görüş bitmedi. Yetişe ihtimalı var. Kelebe ihtimalı var tabii ki. Sadece Karabağ'ın etiyette bir oyun olması da var. Ve Sebahel'in etiyette bir oyunu var. Numara. Hemati, Elvin. Thank you.
Suarez'in sürəti hesabı. Məğlubiyyətdən sonra Rəfər Likirlə qarşında da necə olacaq? Ada ki, Luhi Yardar mı? Həyən atıbsə, yox pandemiyi kandırışıva gətişqa. Pasimi, misyon është i regullt për Abdurazadın, Rafet Abdurazadın. Səbail gedir 9 xal, 7-ci olan Qəbələnin 8 və Mücədvənin sonunda biz sap götürmədəyikdir. Rüfət Əhmədov topu saxlaya bilmədi. Nurman Quliyev. Rəhim Sadıqovu qarşılatır topu, Rəhim Sadıqovu. Tutdu Rabov indi topu müdafiədən çıxarmağa çalışır. Əmati, Xeyal, yayındı bir futbolçuda. Bir kısım, bir betulay, dört kubistes.